Salam, hər vaxtınız xeyir olsun, əziz xanımlar. Bugün mən sizinlə makaron və spagetlərin üzəri üçün qeyməli sosun padlevkanın hazırlanmasını bölüşəcəyim. Bunun üçün bizə lazım olan ərzaqlar baş soğan, yaşıl balqar biberi, pomidor, dana qeyməsi, yağ, duz və pul biber və yay mövsümündən bağladığım soyma pomidordan istifadə edəcəyim. İlk öncə yağı tavamıza qoyuruq. Ardınca baş soğanı incə-incə fal doğrayırıq. Doğradığımız bu soğanları tavamıza əlavə edirik. Ardınca biberimizi də incə-incə uzun-uzun doğrayırıq. Və yenə də həmin yağ və soğanın üzərinə əlavə edirik tavaya və qoyuruq ocaqdan qovrulmağa. Bir damcı da duz çiləyirik ki, soğan və biberin diriliyi tez ölsün. Orta ateşdə mütəmadi qarışdıraraq qovururuq. Qovurduğumuz zaman soğanların və biberlərin qızarmamasına diqqət edin, əziz xanımlar. Dirilikləri geçsə, bəs edər. Bu zaman vitamini də içində qalır, daha xeyirli, daha faydalı olur. Ardınca diriliyi getdikdən sonra soğanla biberlərin qeyməni əlavə edirik üzərinə və yenə də qarışdırırıq mütəmadi olaraq. Qeyməmizin də çəhrayı rəngi döndükdən sonra biz onun üzərinə duz və pul biberimizi əlavə edirik. Ardınca pomidorlarımızı doğrayırıq, əziz xanımlar. Mən soyma pomidordan əsasən istifadə edirəm. Evdə alınma pomidor olduğu üçün onu da əlavə etdim üzərinə. Amma məsləhətdir ki, yay mövsümündə pomidorun demək sezonunda onu bağlayasınız qış üçün, tədarük görəsiniz. Burada diqqət etsəniz, fikir verərsiniz ki, həmin indi mövsümündə olmayan pomidorla bağladığınız pomidorun rəngi arasında da nə qədər fərq var. Əlavə edirik pomidorları da qeyməmizin üzərinə, sosumuzun üzərinə və yenə də mütəmadi qarışdıraraq qovururuq. Üç-dörd dəqiqə bu cür qovurduqdan sonra üzərinə qaynar su əlavə edib, tavamızın qapağını örtürük və qaynamağa qoyuruq. Əziz xanımlar, videolarımda hazırladığım yeməklərin reseptini videonun açıqlama bölümündən əldə edə bilərsiniz. Yazılı şəkildə əldə edə bilərsiniz. Kompüter vasitəsilə daxil olursunuzsa, video açıqlama bölümünə daxil olun. Telefon vasitəsilə daxil olursunuzsa, videonun aşağısındakı sağ kənarında üç bucaq işarəsinə toxunun və orada yazılı reseptlə qarşılaşacaqsınız və oradan əldə edə bilərsiniz reseptləri. Ərzaqların miqdarını. Kanalıma hələ də abunə olmayan xanımlar, abunə olsanız sevinərəm. Rəy və düşüncələrinizi eyni zamanda mənimlə bölüşsəniz, şad olaram. Mütəmadi olaraq sosumuzu qarışdırırıq mütləq və ən sonunda isə göyətlərdən şüyüd və cəfərimə istifadə etmişəm. Əvvəlcədən yuyuram, suyunu quruduram, çəkdirirəm və sonra xırda-xırda doğruyuram. Ən sonda sosumuzu suyu çəkilib yağa düşənə qədər qarışdıra-qarışdıra qaynadırıq və budur artıq suyu çəkilib sosumuzun yağa düşüb. Xırda-xırda doğradığımız şüyüdlə cəfərini də onun üzərinə əlavə edib, ocağımızı bağlayırıq. Bu
budur, patlivka mız, qiyməli sosumuz hazırdır. Bunu, demək bu sosu qreçkanın da üzərində istifadə edə bilərsiniz, əziz xanımlar. Mən makaronun üzəri üçün hazırladım. Siz də hazırlayan, inanan ailə üzvləriniz, övladlarınız razı qalacaq. Videolarımı izləyib bəyənirsinizsə, like etməyi unutmayın, dəyərli xanımlar. Yeni reseplərimlə görüşənə dək. Hələlik.